Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni bir mənzil seçib sizə təqdim edirəm. Mənzil Xırdalan şəhərində yerləşir. Leningrad proyektidir. 5 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Geniş 2 otaqlı, orijinal 2 otaqlı mənzildir. Mənzilin qonaq otağını sizə təqdim etdim. Qayıdırıq dəhlizə. Burada növbəti otaq yerləşir. Qeyd edim ki, bu hissədə eyvan olub, açılıb, otağa qatılıb dəyərli izləyicilər. Təmirə ehtiyacı var. Alıb kirayə vermək istəyənlər təmir etməyə də bilər. Təbii ki, büdcədən asılıdır. Giriş qapısı. Girişdə sağda sanitar qovşaqları ayrı-ayrılıqda yerləşir. Bu binalarda təbii ki, qanuni mərtəbədir, sənəd kupçadır. Bu hissədə qladovkadır, artıq əşyaların yığılması üçün və mənzilimizin mətbəxidir. Mətbəxdə də eyni qayda ilə eyvan açılıb, otağa qatılıb dəyərli izləyicilər. Mənzilin qiymətini açıqlama bölməsində qeyd edəcəm.